Salam izleyiciler, hal-hazırda qeyd edim ki, biz Azərbaycan nəşriyyatının qarşısındayıq. Medianın nümayəndələri rəhbərliyin verdiyi qərara görə etiraz aksiyasına qalxıblar. Səbəb qiymətlərin artırılmasıdır. Bura niyə gəlmişsiniz? Bu günləri bilirsiniz ki, xatırladınız ki, Azərbaycan nəşriyyatının bu jurnalistlərə, burada yerləşən media orqanlarına dırnaqarası bir sürpriz oldu. Sürpriz qiymət artımı ilə bağlıdır. Nə az, nə çox. Təxminən 55% civarında qiymət artımından söhbət gedir. Heç bir əsaslanma olmadan, heç bir əsaslandırma olmadan bu qiymətlər bizim üçün jurnalistlər olaraq, media resursları olaraq çox-çox böyük məbləğdir. Bilirsiniz ki, Azərbaycan nəşriyyatı illərdir ki, bizlə müqavilə bağlayanda da adın icarə haqqı yox, kommunal xərclər qoyur. Maraqlıdır ki, bu illəri heç bir kommunal xidmət qalxmayıb. Nə qaz, nə su, nə işıq, heç birində qiymət artımı yoxdur. Amma buna baxmayaraq təxminən 55% ətrafında bunlar deməli qiymətli artım tələb edirlər. Bu da bizim üçün əvvəla ən başlıcası odur ki, qiymətlərə bəlli maddi imkanlarımıza uyğun deyil. İkincisi də ümumiyyətlə heç anlaşılan deyil. Bura bilirsiniz ki, bu bina təməli qoyulandan media, mətbuat evi olaraq təməli qoyulub. Bu, o gündən bugünə qədər də təyinatı üzrə istifadə olunur. Yəni, burada bu Azərbaycan dövlətinin bir dənə mətbuat evi var, bir dənə mətbuatın sığınacaq tapa biləcəyi bir yeri var. Bu da gördüyümüz bu Azərbaycan nəşriyyatıdır. Nisbətən də bugünə qədər də baxmayaraq ki, qiymətlər bugünə qədər də uyğun deyildi. Amma buna baxmayaraq biz bir təhər, belə deyək, bu ödənişləri eləyə bilirdik. Amma bundan sonra bu qiymət artımı ilə bizim ödəniş eləməyimiz qeyri-realdır. Nə qədər bilirsiniz, rəqəmdə qiymətlər artır? Təxminən 55% ətrafında. Yəni bu böyük bir rəqəmdir. Mən heç fərq eləmir, istər 1% olsun, istər 55%. Heç bir qiymət artımı olmamalıdır. Bizim tələbimiz budur. Bilirsiniz, bu günlər Azərbaycan dövləti mediaya qayğıdan, mediaya yardımdan danışır. Müəyyən müxtəlif formalarda mətbuat Azərbaycan dövlətinin qayğısı olunur. Amma bunun qarşılığında da Azərbaycan nəşriyyatının qiymət artımı heç bir mənada anlaşılan deyil. Biz ümid edirik ki, səsimiz lazım orqanlara çatacaq və bu məsələ sözün müsbət mənasında həllini tapacaq. Əks halda biz Azərbaycan nəşriyyatının bu tələbi ilə nə razılaşa bilmərik, nə də razılaşmaq istəsək də belə bu bizim bugünkü maddi imkanlarımıza uyğun deyil. Əgər sevincli addımlar atılmasa nə edəcəksiniz? Şübhəsiz ki, biz bəlli qanunlara uyğun öz etirazımızı davam elətdirəcəyik. Onu da deyim ki, bizim heç bir siyasi tələbimiz yoxdur. Bizim tələbimiz qısa, konkret olaraq, aydın şəkildə heç bir siyasi tələbdən söhbət getmir. Bizim tələbimiz ancaq Azərbaycan nəşriyyatının qiymət artımı ilə bağlıdır. Rəhbəri ilə belə fərdi görüşümüz olub, birinci şəxsindən yox, amma digər məsul şəxsindən şəxsən mənim görüşüm olub. Onlar belə məsələni belə qoyurlar ki, bu bizlik deyil, Prezident Administrasiyasından gələn tələbdir, nə bilim, qiymət uyğunlaşması və s. və s. Bilirsiniz, burada media orqanlarından əlavə digər kommersiya qurumları da fəaliyyət göstərir. Yəni, onlarla bağlı nəsə düşünmək olar. Burada götürsən, ümumiyyətlə, üst-üstə həmin qiymət artımı ilə heç 10 min manat, belə deyək də, aylıq artım əldə edə bilməz Azərbaycan nəşriyyatı. Və Azərbaycan dövləti üçün də 10 min manat bir elə böyük bir məbləq deyil. Ona görə ümid edirik ki, lazım instansiyalar bizim bu tələbimizi, bizim bu durumumuzu nəzərə alıb, dediyim kimi, müsbət bir qərar qəbul edəcəklər. Aksiyadan öncə polis Səvət Mühəmsi rəhbərliyin qəbuluna girmişdi və sizə bildirdi ki, rəhbərli sizi qəbul eləmək istəyir, razıdır. Və sizinliyə qədər rəhbərli sizi, bir gün sizi qəbul eləmək razı olan rəhbərliyə qədər qəbul eləyirmi? Fərdi təşəbbüslərimiz olub. Şəxsən mənim dönən təşəbbüs göstərdim. Birinci şəxs yox, yəni direktor yox, amma digər məsul şəxslərlə görüşdüm və dediyim kimi, onlar da belə əsaslandırdılar ki, bizlik deyil, bizə yuxarıdan gəlir bu şərtlər və s. Yəni, birinci şəxsin hələ görüşümüz olmayıb. Ümid edirik ki, inşallah bu məsələ elə ən qısa zamanda müsbət həllini tapacaq. Özünüzü təqdim edin. İlqar Salmanov, Yeni Xəbər Orq İnformasiya Portalının rəhbəri. Siz
Mən Asim Ərzili, Təzadlar Qəzetinin baş redaktoru. Eyni adlı saytın da rəhbəri. Eyni zamanda Təzadlar TV-nin rəhbəri. Mən 45 ildir bu nəşriyyata gəlib gedirəm. Yəni gəlib gedirəm yox, işləyirəm. Burada otururam. Hesablamışam təxminən 200 min manatdan çox bura indiyə qədər bizim redaksiya pul ödəyib. Yəni icarə haqqı ödəyib. Ulu Öndər Heydər Əliyev zamanında yəqin indiki nəsil elə yaxşı xatırlayır. Azərbaycan nəşriyyatına olan bura şəxsən burada çap olunan qəzetlərin borcunu birinci ili dondurdular. Sonra növbəti ili 2 il ardıcıl olaraq hamısını ləğv elədilər. Milyonlarla o vaxt vəsait vardı. Azərbaycan nəşriyyatına indiyə qədər də büdcədən yəqin məlumatınız var. Dotasiya verilibdir. 1 milyon manat, 1 milyon yarım ildə buranın saxlanmasına, eyni zamanda digər istehsalat xərcləri və s. pullar büdcədən verilibdir. Əgər təmirinə verilibsə, nəyə nəşriyyat işlər? İndi söhbət ondan gedir ki, indiki insafla danışsaq, təzə rəhbəri bir ildir gəlibdir. Xanım Leyla xanım gəlibdir. Leyla xanım gələndən nəsə təşəbbüs göstərir, çalışır. İndi çardağı dəyişirlər və s. Amma çardaqdan əvvəl nəşriyyatın otaqlarına siz girsəniz, görərsiniz ki, foyelərdə, dəhlizlərdə, sanuzeldir, redaksiya otaqlarıdır. Elə bir vəziyyətdədir ki, yanımıza şikayətçi gələndə xəcalət çəkirik biz. Şikayətçi gəlir, özünə kömək istəyir redaksiyadan, qəzetdən. Baxır ki, elə bunların özlərinin ehtiyacı var ciddi şəkildə. Ona görə həqiqətən çox vaxt utanırıq, biraz elə şikayətçilər olur ki, damın məsələn jək təmir eləmir. Biz gəlir görür ki, bizim otaqlarımız lap bir yabırçı vəziyyətdə. Çıxır gedirlər. Mətbuata Əli Həsənovun vaxtından, prezidentin sabiq köməkçisi, vaxtından bax, son ilə qədər bu nəşriyyata heç bir diqqət göstərilmədi. Halbuki bütün Sovet dövründə, Qafqazda haradasa ikinci səhv eləmirəmsə kompleksidir. Bəli, istehsalat nəşriyyatı idi. Bu nəşriyyatı Əli Həsənov, bircə dəqiqə, Əli Həsənov o başdan kəsə-kəsə gəldi. Nəşriyyatı. Yaxşı ki, rəhbərlik dəyişdi. Gördülər ki, belə KİVDF-ni də ləğv elədilər, yeni bir qurum yaradıblar, media agentliyi. Həqiqətən həm qanunda müsbət dəyişiklik, həm hər tərəfli dəyişiklik var. Amma jurnalistlərin bura ocağıdır, ata yurdudur bura. Bax, burada gəlib, bir tədbir görməli idilər indiyə qədər. Liftə girəndə biz nəzir qutusu qoymuşuq, yuxarı mərtəbədə gedib görə bilərsiniz. Nəzir atırıq ki, kanat qırılmasın. Burada 8 dənə lift var, qoşa-qoşa. Siz indi o birilərin yəqin bilmirsiniz. Mən Sovet dövründə burada olmuş redaksiya, Azərbaycan qəzetində mən işləmişəm şöbə müdürü, Respublika qəzetində, Həyat qəzetində, 90 Ədalət qəzetində birinci müavin və Təzadlar qəzetində 93-cü ildən bu günə qədər bu nəşriyyatda oturur. Biz hara gedək, çıxaq gedək hara. Niyə saçınızı mətbuatda qatmışsınızdan? Saçımı yox, elə az qalıb, nə bilim, özümüzü, həyatımızı bura qoyub gedirik. Belədir vəziyyət. İndi bizə başqa tələb yox, bir şey yox burada. Biz xahiş edirik, heç tələb yox, xahiş edirik ki, Azərbaycan jurnalistikasının, Azərbaycan jurnalistlərinin vəziyyətini nəzərə alıb, burada kirayə haqqını artırmasınlar. Onsuz da burada komerski qurumlar var, falan var. Dövlət onsuz da pul ayırır. Biraz da dövlətimizə yuxarı instansiyalara müraciət olunsa, Azərbaycan nəşriyyatına kifayət qədər dotasiya verilə bilər. Və burada da jurnalistlər özün Türkiyədə kimi, biz gedirik Türkiyədə, mən olduğum yeri deyirəm, İranda, Allahın İranında, Ukraynada, Rusiyada, Fransada, Almaniyada gedib jurnalistlərin vəziyyətini görəndə qibdə eləyirik, gəlib özümüzə gələ bilmirik ki, ilahi, jurnalist necə şəraitdə yaşaya bilər? Ölkə rəhbərliyinə düzgün məlumat vermirlər. Ələ sonu prezidentin burada mətbəə açılışı oldu, rəngli çap. Prezident gəldi ora. İmkan vermədilər ki, prezident gələ bu mərtəbələri görə. Əli Həsənov imkan vermədi. İndi Əli Həsənov oturub Dubayda, nə bilim, harada, orada, burada, özü üçün o nəşriyyatdan, başqa yerlərdən yığdığı KİVDF adı ilə, yığdığı pulları xərcləyir, biz də həyatımızı xərcləyirik. Mən sonuncu bax, onu deyim ki, təvəzzükarlıqdan uzaq, Türkiyənin iki tanınmış saytının köşə yazarıyam. Avropa Jurnalistlər Federasiyasının üzvüyəm. Ondan sonra Dünya Türk Jurnalistlər Birliyinin üzvüyəm. İstər müharibə vaxtı, 44 günü müharibədə, istər də indi. Əgər belə üzvülüyünüz varsa, niyə sizə köməkli göstərdiniz? Yox, bir dəqiqə üzr istəyirəm, fikrimi tamamlayayım. Mən Azərbaycan dövlətinin, Azərbaycan həqiqətlərini dünyaya çatdıran jurnalistəm. Yəqin ki, kimin imkanı var, sizlər də çatdırırsınız. Mən təmənnasız eləyirəm bunu, sizlər də təmənnasız, yəni jurnalistlər təmənnasız eləyir. İndi dövlətə təmənnasız xidmət eləyən biz jurnalistlərə buradan da imkan vermirlər ki,
fəaliyyətimizi davam elətdirək adam balası kimi. Bəli, zəhmət bu olmaz axı belə. Bəli, jurnalistlər təmasında deyir. Az önce özünüz de deyirsiniz ki, hər nəşriyyatın tas ayrılır. Sual mübarətdir, bəs bu pula hara gedir? Əgər siz həqiqətən də hər də listəmləndə biz istintaq orqanı deyilik ki, hara gedir, onu xırdalıya falan edilir. Əsas odur ki, burada təmirdə yoxdur pul. Bizim liftimiz yoxdur. Bu səbəblərdə, problemlərdə əsas günahkarı kimdə görürsünüz? Əsas günahkar nəşriyyatın əvvəlki rəhbəri vardı, Ağabəy Əskərov. Mən açıq danışaram və faktla danışaram. Biz burada, hətta burada işıq kəsilirdi, o qədər yükləmə gedirdi ki, o komers çörək sexi vardı burada, nə bilim nə vardı. İşıq kəsilirdi, bir də yazdım ki Facebookda, kəş Azərbaycan kimi, Azərbaycan ölkəsi kimi Azərbaycan da, yəni Azərbaycan nəşriyyatı da işıqlığa çıxsın. Bizim işçiləri nəşriyyata buraxdırmırdı, Ağabəy Əskərov. Axırı prezidentə müraciət elədim Facebook səhifəsində, ondan sonra bizi buraxdılar. Yəni, köhnə rəhbəriyin qoyub qaldığı mirasdır. Bu miras aradan qaldırılmalıdır. Vəssalam. Özünüzü təqdim edin. Mən Sübut Mehdiyev, Zəfər Tarixi Qəhrəmanlar layihəsinin rəhbəriyəm. Bu Zəfər Tarixi ilə bağlı bir çox kitablar yazmışam. Az Yaz saytının redaktoruyam. Eyni zamanda Aydın Fikir Həftə Hərəkətinin baş redaktoruyam. Yəni bizim bu günlərin bura yığışmağımızda məqsədimiz deməli birdən-birə kommunal xərclər qalxmadığı bir halda icarə haqqının 50% artırılması. Biz buna etiraz edirik. Nəşriyyatın rəhbərliyi, yeni rəhbərliyi gələndən düzdür. Müəyyən bayaqlarım Asif müəllim də qeyd elədi. Müəyyən nəşriyyatın çarlığı ilə bağlı müəyyən dəyişikliklər elədi. Düz, orada da problemlər var. Amma qiymət artımının eləməsi, yəni biz etiraz edirik ona. Çünki bunu, bu bizə qarşı əlbəttə ki, haqsızlıqdır. Heç bir yerdə məsələn qiymət artıq, qiymətdə dəyişiklik yoxdur. Ola bilər ərzaq məhsullarında filan da. Amma kommunalda da qiymət, işıqda, qazda, suda heç birində qiymət artımı yoxdur. Bu olmadığı halda birdən-birə 50%, 55% qiymətin artırılması ədalətsizlikdir. Sizin gəlir mənbəyiniz var mı, yoxsa öz cibinizdən biz, verirsiniz? Bizim əlbəttə ki, belə, biz gəlir mənbəyimiz bundan ibarətdir ki, bizim demək, kitablarımız nəşr olunur, qəzetlərimiz nəşr olunur, jurnallarımız nəşr olunur, təbii ki, o çapdan biz qazanırıq. Bu da olmadığı halda bizim demək icara götürdüyümüz əgər yer bu qiyməti bu formada şişirtmə qiymətlə bunu qaldırırsa biz təbii ki bunu artıq yaşamaq ümidimiz sona çatır. Biz də ailə sahibiyik. Yəni buna biz etiraz edirik. Mən elə hesab edirəm ki rəhbərlik bizim bu çağırışımıza eşidəcək və ədalətli qərar qəbul edəcək. Qiymətləri elə köhnə qayda ilə eləsə yəqin ki bizə razılaşarıq. Özünüzü təqdim edin. Gündəm Xəbər qəzetinin baş redaktoru Şirin Cəfəri. Bizim bura yığışmaqda məqsədimiz ondan ibarətdir ki, yer pullarımızı qaldırıblar. Özdə 50%-dən yuxarı yer pulu qaldırılıbdır. Yəni bu ölkədə yəni tarif şurası hansısa bir kommunal xərclərini, hansısa bir enerji xərclərini qaldırmayıb ki, burada nəsə dəyişiklik olmayıb ki, burada bir qiymət artımı olsun. Bu məqsədli şəkildə olan bir şeydir. Məqsədli şəkildə ondan ibarətdir ki, Azərbaycanda müstəqil fəaliyyət göstərən jurnalistikanı məhv eləmək səbəb budur. Yəni bunun ayrı yolu yoxdur. Biz bunu belə ümumi baxanda, ümumi hesablayanda bunu görürük ki, vəziyyət bu cürdür. Yəni bunlar həm də elə bir şərait yaradacaqlar ki, böyük bir mühazir ordusu yaradacaqlar Azərbaycanda. Jurnalist nəyinə məldir? Jurnalist başımızı sallayıb işləyirik. Biz bura 20 manatlıq, 15 manatlıq işıq yandırırıq və yaxud da su işlədirik, amma 180 manat pul ödəyirik. Amma indi biz 285 manat ödəməliyik. Niyə? Səbəb nədir? Nəyə görə? Onsuz da mən artıqlaması ilə pul ödəyirəm da. Bunu təzərindən qiyməti qaldırmağa nə yer var? Axı ölkədə nəsə dəyişiklik olmadı, nəsə qiymət artımı olmadı. Bu nə deməkdir? Bax, məsələ budur. Bizim yığışmağımız siyasi dava deyil, biz sırf iqtisadi davaya yığışmışıq. Dava deyəndə ki, haqqımızı tələb eləməyə gəlmişik. Əgər bunlar bizi eşitməyəcəsə, elə dedikləri üstündə duracaqlarsa, bayaq İlqar bəy də dedi ki, biz qalxdıq orada birinci şəxslə ümumiyyətlə görüşmək olmur. Cavan qızdır, indi görüşmürük də, olsun, görüşməyək, qapsın bağlasın o yerinə. Amma bir kimsə bir səlahiyyətli nümayəndə çıxsın qabağa desin ki, bəli, baş direktorun sözünü mən deyirəm. Amma burada bizsiz nə deyirlər? Prezident administrasiyasından bizə tapşırıq gəlib, biz o tapşırığı yerinə yetiririk. Bəs sən niyə oturubsan burada, xeyr ola? Bəs sən kimsən, mavinsən, neysən? Baş direktorsan sən, iqtisadiyyat müdürüsən sən. Axı sənin adın var, sənin titulun var, sənin burada vəzifən var. Prezident aparatında hakimdir göstərik verən. Niyə sən oranın şeydirsən? Elə birbaşa gedib bizi, əgər bizi burada işlən olmasa, təbii ki, bax burada gördüklərinizdən bir 3-5 qat, gedəcək prezident aparatının qabağında biz səsimizi qaldıracaq ki, cənab prezident, prezidentin ətrafı,
O nəşriyyata kim göstəriş verir buradan ki, bizim qiymətləri qaldırıb bizi məhv eləyirlər. Otaqları özümüz təmir eləyirik. Girin otaqlara, orada otaqlarda. Otaqlarda nə təmir görsəz, biləsiniz ki, bunlar hamısı redaksiyanın öz şotunadır. Koridorlara baxın. Dağım dağım, it günündə. Bir ildən yuxarıda gəlibsən, nə iş görürsən? Neynəmsən? Təşəbbüs də verin, razıyıq. 50 mad, 50 mad atışağın, yığışağın, koridorlar düzəlsin, eləsin. Yəni, bura gələn bizim yanımıza gəlir da. Bizim şəhətçilər gəlir də, bizim qonaqlar gəlir də. Biz də istəyirik ki, gələn normal yerə. Yəni, biz bu təşəbbüslərə hazırıq. Buna qədər gedirik. Amma sən gəlin mənə daimi qiymət artırmaq, özünə 10.000 manat maaş yazmaq, 8.000 maaş, bu yaxşı hal deyil. Valla, bu işə, siz nədir, harınlanmışdıq deməkdir bu. Bunları yığışdırmaq lazımdır. Babşə, bu ölkədə bu şeylərə diqqət eləmək lazımdır. Baxmaq lazımdır ki, bu ölkə hara gedir. Baxın, bura yığılan, içəridə nə qədər adam var. Hamısı burada, bax, hamı çıxıb ki, töküləcək küçələrə. Qiymətlər qalsa, hamı küçələrə töküləcək. Töküləcək küçələrə. İndi biz bu günlərim, indi bir 3 nəfər, 4 nəfər yenə qalxacaq. Biz istəyirik, baş direktorun özü ilə görüşək, özünə sözümüzü deyək. Mavin səviyyəsində deyirik, deyir, bizlik də ölü prezident aparatından gələn tapşırıq. Xeyir ola. Bəs sən burada niyə oturubsan? Bəs sən burdan düzgün hesabat verir, ha? Hesabat verir ki, bu qədər pul yığılır, bu qədər bu gəlir, bu qədər rasxot gedir, bu qədər bu olur. Ha, bura öz-özünü saxlayır, təbii ki, saxlayır. Arxada obyektlər var, fabriklər var, zavodlar var burada. Böyük-böyük pullar verirlər. Onların qiymətləri də 50%-dən də yuxarı, 100% qaldırıldı. Gələn kimi qaldırıldı. Yaxşı jurnalistlərlə sənin nə işin var? Burada bir 100-200 jurnalist var da, onu sən neyinizdir sanki? Onsuz da verir də 20 manatlıq kommunal xərcinə görə 180 manat pul ödəyirəm. Məqsəd nə olur? Məqsəd odur ki, Azərbaycanın müstəqil jurnalist qalmasın. Və salam. Məqsəd mən belə görürəm. Bunların atdığı addımdan belə görürəm. Əgər prezident aparatı deyilsə ki, yox, belə şey yoxdur, buyursun fikrini bildirsin. Fikrini bildirsin ki, onlar bizim adımızdan düzgün istifadə eləmirlər, yalan deyirlər. Biz elə fikirdə deyilik. Buyursunlar, desinlər. Biz de deyək, afərin. Halal olsun bizim rəhbərliyə. Özünüzü təqdim edin. Son Əhməd qızı, Gündəm TV-nin rəhbəri, Polad Mübarizlər Cəmiyyətinin sədri, Departament qəzidinin baş redaktoru təsdiqçisi. Biz bugün bura yığışan baş yazarlardır və haqlı olaraq da yığılmışıq, yəni bir qismi yığılmışıq öz sözümüzü deməyə. Mən onu qeyd edim ki, yəni bizim işimiz yazmaq, xalqa çatdırmaq, dövlətin, dövlətçiliyin fikrini dünyaya çatdırmaqdır. Yəni bizim bir jurnalist kimi məqsədimiz odur. Və ona görə də ötən gün biz foyedən keçəndə bildirdi, şəxsən mənə bildirdilər ki, müqavilə bağlayın və qiymətlərlə bağlı biz sizə müraciət eləyəcəyik. Bəs burada biz çox yüksək formada qiymətlərin qalxmasına narazıyıq. Ona görə ki, ən azı mən 37 ildir, mən universiteti qutarandan burada işləyirəm, baş redaktor işləyirəm. Necə olur ki, bizə heç bir dövlət tərəfindən də qayğı olunmuyub, şəxsən mənə bir yazar kimi, neçə kitab müəllifiyəm. Heç bir yerdən bizə qayğı yoxdur. Eyni zamanda bizə 91-lərdə deyirlər bizə, yəni el arasında jurnalistə 91, çünki 91-dən biz fəaliyyət göstəririk. Eyni zamanda o dövrdə azadlıq hərəkatında iştirak edən insanlarıq. O demək deyil, biz haqqımızı tələb etmək üçün çıxmışıq bura. Siz çıxasınız, yəni baxasınız, foyelər pis gündə. Hətta el olur ki, biz müraciət edirik, baş redaktorlar, çox üzr istəyirəm ifadəmə görə, kəllə-kəlliyə gəlirlər, qaranlıqda heç kimi görmür. Sanitar qovlaq qovşaqlar pis gündə. Şəxsən mən öz şəxsi kabinetimə 6-7 min pul qoyub təmir eləmişəm. Ona görə ki, gələn insanlar, şikayətçilər arasında utanırıq, xəcalət çəkirik. Eyni zamanda biz daimi, heç vaxt düzdür, biz tənqidin nöqteyi nəzərdən öz fikirlərimizi bildiririk lazımı yerdə. Qısa və konkret mən nə demək istəyirəm? Bugün bizim Azərbaycan dövlət nəşriyyatında qiymətlərin qaldırılması, jurnalistlərin ağzına bir dəfərlik möhür vurmaq deməkdir. Bizim direktorımız gəlib, bir ildir, bu boyda baş redaktorlarda neçə min adam yerləşir burada, üzünü görən yoxdur, salam mələk eləmir, bir dəfə yığıb baş redaktorların fikrini bildirmir ki, siz burada nə işlə məşğulsunuz ümumiyyətlə? Baş redaktorluqdan başqa, yazarlardan başqa burada digər sahələr fəaliyyət göstərir.
Baxasınız, siz keçəsiniz ön tərəfə, arxa tərəfə, üzr istəyirəm. Görün orada nə qədər seyxlər fəaliyyət göstərir. Artıqlaması ilə də pulunu alırlar. İndi bugün biz jurnalistlərin heç bir yerdən gəlirimiz olmayan, heç bir yerdən bizə kömək olmayan, bizi gətirib sıxışdırıb, gündə bir qərar çıxartmaq bu düzgün deyil. Eyni zaman mən hesab edirəm ki, Heydər Əliyev ili elan olunub bu ildə. Heydər Əliyev ilində bizə sürpriz elədilər. Çox gözəl bir hədiyə elədilər bu qiymətlərin qaldırılması ilə. Amma biz bununla bağlı biz etirazımızı lazım yerlərə bildirəcəyik. Hara lazımdır? Bizim yəni siyasi tələbimiz yoxdur. Bizim tələbimiz iqtisadi tələbdir. Bizə şərait yaratmalıdır. Mən 37 ildən sonra gedib üzr istəyirəm. Mən süpürgəçi xadimi işçisi deyiləm. Mən yazar adamam. Eyni zamanda burada həmkarlar hamısı yazarlardır. Burada xatırladım ki, bir qismidir. Yəni nümayəndə kimi biz çıxmışıq. Biz sizlərdən də bütün bizim həmkarlardan, dostlardan yaza xahiş edirik ki, siz aidiyyatı yerlərə bizim səsimizi çatdırın, eyni zamanda biz də çatdıracağıq. Və dünəndən də deyilir ki, bizi qəbul edin. Mavin çıxır, obri çıxır. Nə üçün direktor bizi qəbul etmir? Nə üçün hərci mərcili aradan qaldırılır? Bizim ağzımıza qapaq vurur. Burada sözünü kim deyirsə, onun ağzını bağlayırlar. Dərhal bağlayırlar. Hansı yollansa bizi ortadan çıxardırlar. Biz buna etiraz edirik. Bizim üçün çox yüksəkdir. Bəli, arxa tərəfdə. Alverxana olur. Elə alverxanadır. Dəfələrlə çəkilişlər də olub burada. Əlbəttə ki, alverxanadır. Onlardan kifayət qədər pullarını alırlar, mənimsəyirlər. Və sonda baş redaktorlar bizim gəlirimiz ancaq yazı pozu. Mən jurnal buraxıram, kitab yazıram. Başqa müxtəlifdə, yəni bizə aid olan yazarlar. Biz onlardan istifadə edib redaksiyanı saxlayırıq. 37 ildə təsəvvür eləyin, bir villanın pulunu mən tökmüşəm bura. İndi bugün gəlsinlər. Desinlər ki, qiymətləri qaldırırıq, yəni xoşluqla tərk eləyin nəşriyyatı. Biz sözümüzü dövlətə, dövlətçiliyə, prezidentə çatdıra bilməyik. Amma lakin yanılırlar. Bizim tələbimiz yerinə yetməsə, biz lazımı ən yüksək distansiyalara qədər gedəcəyik. Təşəkkür edirik sizə. Bu internet hanım məndən də götürün. Bana xanım ikinci qrup 50-yəm, 20 yan var 50-yəm. Mətbuat Federasiyasının üzvü. Türkiyə Dünya Türk Jurnalistlər Birliyinin üzvü. Təzadlar qəzetinin sahibi. Təzadlar TV-nin sahibi. Təzadlar. Mən bir internet götürsən yaxşı balasan. Bunu verəcəksən qəzetdə. Televizorda verəcəksən. Mən sizdən xahiş edirəm, mənim bu danışıqlarımın hamısını verirsəniz. Prezident əmir verici orqandır. Prezident idarə müdürü deyil. Prezident məsələ fərmanı verir. Onu vətəndaşlar hamısı zad eləməlidir. Əməl eləməlidir, yerinə yetirməlidir. Prezident bir gəlib idarədə müdür işləmir ki, gedə o fərmanları bərpa eləyə. Sizdən xahiş edirəm. Mən ikinci qrup 50-yəm. Özüm də 4 kitab müəllifiyəm, 5-ci kitabı çapa verirəm. Sizdən xahiş edirəm, bunu verəsəniz, bana lazımı kömək eləsəniz. Mən 1962-ci ildən mən bir dənə orada köynə evdə yaşayıram. 3-cü Alatavada, papanın yanında, Bayınlı Qospitalın yanında. Sizdən xahiş edirəm, xahiş edirəm. Hə, bir dənə bura, yanılar, qoşdur, Mən danışmışam, danışmaq istəyirəm. Dəyənət danışdım. Langdı mənim danışmaqım. Xalq Hakimiyyəti İctimai Siyasi Qəzəsinin baş redaktoru Dəyənət Səlimxanlı. Ümumiyyətlə, bizim bura yığılmaqda məqsədimiz ondan ibarətdir ki, yəni burada qiymətlər qaldırılıb, kommunal qiymətlər, xüsusən otaqların qiyməti qaldırılıb. Mən bu yaxınlarda demək Leyla xanıma müraciət elədim. Mən qəzet üçün bir otaq istədim. O Elşən müəllimə tapşır. Dedi ki, Elşən müəllimlə görüş. Mən Elşən müəllimlə görüşəndə Elşən müəllim dedi ki, 18 kvadrat metr biz sənə otaq verəcəyik. Otağın qiyməti 150 manatdır. Mən dəhşətə gəldim. Nətər 150 manat? Bu necə ola bilər? Və burada jurnalist həmkarlar hamısı öz fikirlərini dedilər. Bilirsiniz, mətbuat dövlətin sütunudur, bilirsiniz. Kütləvi informasiya dövlətin sütunudur, bilirsiniz. Və informasiya dördüncü hakimiyyət deməkdir. Yəni biz dövlətimiz üçün çalışırıq. Biz prezidentimizin daxil və xarici qiymətlərin qalxmasında səbəb nədir? Bu qiymətin qalxmasında səbəb bilirsiniz. Bura məhdud məsuliyyətli cəmiyyət oldu. Yəni bunlar deyirlər ki, biz özümüz özümüzü maliyyələşdiririk.
Ona görə də biz bu qiymətləri bu şəkildə özümüz təyin edirik. Və digər tərəfdən də soruşanda ki, bəs bunda dövlətin xəbəri varmı? Deyir, bəli, administrasiyanın xəbəri vardır. Bəs sizin bu etirazlarınıza diqqət yetirilməsə nə edəcəksiniz? Biz diqqət yetirilməsə bütün jurnalistlər, demək, prezident aparatına gedib, administrasiyaya gedib, orada biz bir yürüyüş keçirəcəyik, bir orada bir nümayiş eləyəcəyik. Hamımız yığılıb cənab prezidenti öz fikrimizi deyəcəyik. Mən elə buradan cənab prezidenti öz fikrimdən, cənab prezident, mən şəxsən burada indi təzə gəl, yəni bu qəzetlə əlaqədar müraciət eləmişəm. Amma biz həmişə sizin daxil və xarici siyasətinizi müdafiə eləmişik, qorumuşuq, yazmışıq və bundan sonra da yazacağıq. Və bu bizim borcumuzdur, cənab prezident. Amma belə bu şəkildə qiymətlərin qalxması heç ürə mümkün deyil, hal deyil. Bilirsiniz, koridorlar pis vəziyyətdir, foyelər çox pis vəziyyətdədir. Əlbəttə, xanım təzə gəlib, bir ildir gəlib, biz ondan bu günahı görmürük. Leyla xanımdır, mən açıq familiyasını bilməm, Leyla xanımdadır. Amma bundan əvvəl burada Ağabəy Əsgərov işləyib. Ağabəy Əsgərov bu mətbuatı, bu nəşriyyatı elə günə qoyub. Hamını cəzalandırdılar, Ağabəy Əsgərov cəzalandırmadılar, Ağabəy Əsgərov çıxdaradan getdi. Niyə cəzalandırmadan? Bu qədər yığılıb, yığılan pulların vəsaitləri Ağabəy Əsgərov özü mənimsədi, neynədi? Və bu günlərdən nəşriyyat bu gündə qalıb. Mən cənab prezidentə müraciət edirəm, nə olar, bir gün gəl bu nəşriyyata baxın, görün bu nəşriyyat nə gündədir? Burada foyelər nə gündədir, otaqlar nə gündədir? Olmaz, mətbuat xalqın gözüdür. Mətbuat dövlətin gözüdür, dövlətin güzüsüdür, dövlətin sunudur. Ona görə də bizə ümumiyyətlə bu qiymətlərin aşağı düşməsi, aşağı salınması, məsələn, tutaq ki, mən eyni zamanda Milli TV-nin xəbərlər belə deyək də, informasiya şöbəsində departament direktoram. Biz 3 otaq götürmüşük. 3 otağa 480 manat veririk. Belə çıxarsa biz 700-800 manat pul verməli olacaq. Amma halbuki biz bütün fəaliyyətimizdə cənab prezidentin onun daxili və xarici siyasətin müdafiə edən verişlər hazırlığı, onun daxili siyasətlə bağlı çox uğurlu layihələrimiz var. İndi Heydər Əliyevlə 100 il layihəsiylə artıq bizim layihəmizə bir start vermişik. Amma bu şəkildə biz nə edə bilərik? Nə tərif edə bilərik? Mən ona görə də xahiş edirəm bu məsələyə diqqətlə yanaşılsın. Rəhbərliyinin icarə haqlarını 50% qaldırdığını elan etməsi yəqin ki, burada haradasa rəhbəri nəzərdə tutur ki, bir ortaq məxrəz diqqəti özünə çəkmək istəyir. Ortaq məxrəzə gələrlər, yəqin jurnalistlər, 20-30% üstündə dayananlar, yəqin buna ümid edir. Amma mən şəxsən hesab edirəm ki, Azərbaycan Nəşriyyatı rəhbərliyinin icarə haqlarını nəinki 50, nəinki 20, hətta 1% belə qaldırmağa mənəvi haqqı çatmır. Çünki təzə rəhbərlik gələndən Azərbaycan nəşriyyatında nəşriyyatın özünün o kommunal vəziyyətinin, ondan sonra o şəraitin, komfortun düzəldilməsi istiqamətində heç bir gözə görünən iş görülməyib. Təzə nəşriyyatın təzə rəhbərliyi yalnız köhnə işçiləri, keçmiş işçiləri əmək qanunvericiliyinin tələblərinə zidd olaraq çıxartmaqla yenidən formalaşdırdığı komandanı yağbal içində üzdürmək istəyir. Hansı ki, maaşları daha əvvəlki kimi yüzlərlə, onlarla manat deyil, minlərlə manatla ölçülür. Mən bu qədər bunu demək istəyirdim. Hansı televiziyadır? Özünüzü təqdim edin. Təhqiqat qəzetinin, eyni zamanda Təhqiqat TV-nin baş redaktoru Yaqub Məğrur. Əsas problemlərinizdən də? Problem çoxdur, xanım. Deməli, bildiyimiz kimi Azərbaycan Dövlət Nəşriyyatı Azərbaycan mətbuatının məbədi sayılır. Mən heç gözləməzdim ki, qəfildən çağırıb müqavilə təklif eləsinlər və nəşriyyatda suyun, işığın heç bir qiymət dəyişikliyi olmadığı halda, yəni Respublika ərazisində burada təqdim olunmuş müqaviləni mən araşdırdım. Baxdım, gördüm ki, indi bayaqdan yoldaşlar çıxış eləyirlər, deyirlər 55%-ə yaxın, elə deyil. Mənə təqdim olunmuş müqavilədə mən hesabladım, 59,5% artım olubdur. Mən ödəyirdim 94 manat,
aylık stabil şekilde bir otağa göre. İndi mənə təqdim olunmuş müqavilədə 149 manat 50 qəpik mənə təqdim olunub ki, ayda o qədər ödəməliyəm. Ancaq ona da maddi imkan vermir axı maddiyyat. Yəni bizim redaksiyaların elə çoxunda vəziyyət eynidir, dövlət qəzetlərindən çıxmaq şərti ilə. Bütün qəzetlərin hamısı maddi sıxıntı içərisindədir. Üstəlik, mətbuatda gedən yazılarda, hamısı özəl qəzetlərdir. Dövlət qəzetləri dövlət büdcəsindən maliyyələşdiyi halda bu özəl qəzetlərin, yəni bu müstəqil qəzetlərin heç biri maliyyələşmir. Hamısı öz daxili imkanları hesabına, ictimai əsaslarla fəaliyyət göstərir. Ancaq bunu nəzərə almadan dövlət qəzetləri təbii ki büdcədən ayrılmış pullardan ödənişlərini eləyəcəklər. Amma müstəqil qəzetlər nə etməlidir? Yəni belə çox qeyri bir normal vəziyyət yaradıblar. İndi biz bir heç qalmışıq çıxılmaz vəziyyətdə. Ona görə baş redaktora məsləhətləşdik ki, biz çıxaq bir etiraz aksiyası keçirdək və etirazımızı bildirək rəhbəriyə ki, mən bir şey də əlavə eləmək istəyirəm ki, bəxti qeyd etdiyim kimi Azərbaycan mətbuatının məbədi sayılır bu bina. Mətbuata isə Mətbuat Şurası güya rəhbərliyi eləyir. Amma Mətbuat Şurasının bu vəziyyətdə susqun yanaşması çox təəssüf doğurur. Çox təəccüblənirəm ki, necə olur elə bir təşkilat. Öncəliklərdə, yəni 2000-ci illərdə bu Mətbuat və İnformasiya Şurası Mətbuat və İnformasiya Nazirliyi ləğv olundan sonra yaradıldı bu Mətbuat Şurası. Ancaq ondan qabaq mətbuata rəhbəri elən şəxslər var idi, məmurlar var idi. İndi sadece otaklarında oturup öyle vakları geçirmeyle meşguldur. Mətbuat Şurası ki, yeni gelen rehberlik size karşı haksızlık edir. Konkret olarak Mətbuat Şurası yani bu hiçbir deməli fəaliyyətsizliyi bizi qane eləmir. İstəyərdik ki Mətbuat Şurası da bu işə qarışsın. Özdə üstəlik də dövlət rəhbərliyi qarşısında məsələni qaldırsınlar, bu öz həllini tapsın. Birdən-bir 60% qaldırım. Yəni bu heç bir redaksiyanın imkanı daxilində deyil. Bəxt dediyim kimi dövlət qəzetlərinin çıxmaq şərti ilə. Mən haqsızlıq kimi qəbul edirəm. Sizin sualınıza cavab olaraq bildirim ki, yəni bu yeni rəhbərlik gələndən bəri yəni elə bir etirazımız olmayıb da, münasibətimiz də yaxşıdır. Bizdən də heç incinməsinlər. Təbii ki bu əl salıb bizim cibimizdən olan olmayanı dartıb çıxartmaq deməkdir. 60% respublikada heç bir yerdə mən heç bir təşkilatda belə artım görməmişəm. Necə ola bilər ki, sən birdən bir 60% qaldırırsan? Qaldırım ola bilər 10%, 15%. Respublikada ümumiyyətlə əmək haqlarının, pensiyalarının qaldırımı 15%-dir. Qaldırar 15% heç kim etiraz eləməz. Yəni ona uyğun olaraq uyğunlaşdırmaq lazımdır. Birdən bir 60% qaldırmaq bu nə deməkdir? Əlbəttə biz etiraz eləyirik. İzləyicilər, gördüyünüz kimi Azərbaycan nəşriyyatının qarşısında media nümayəndələri etiraza qalxıb, etiraz aksiyası edirlər və səbəb qiymətlərin artırılmasıdır. Çünki söyləyirlər ki, qiymətlər artırılıb, bizim buna büdcəmiz yoxdur. İzləməyə davam edin əziz izləyicilər, bəyənin, paylaşın, sağ olun, salamat qalın.